Hindistanda meymun çiçəyinin yeni növünün ilk yoluxma halı qeydə alınıb. Hindistanın Kerala ştatının Malappuram şəhərində həkimlər meymun çiçəyinin yeni ştamını, Mpox clade, bir ilk yoluxma halını qeydə alıb. Məlumata görə xəstə Birləşmiş Ərəb Əmirliklərindən gələn 38 yaşlı kişidir. Həkimlərin sözlərinə görə yoluxmuş şəxsdə su çiçəyi xəstəliyinə bənzər simptomlar var. Yüksək hərarət və bütün bədəndə səpkilər. Xatırladaq ki, Mpox virusu avqustun 14-də Ümumdünya Səhiyyə Təşkilatı tərəfindən ictimai sağlamlıq üçün beynəlxalq narahatlıq doğuran fövqəladə vəziyyət elan edilib.